Mesele numara 30, sayfa 81. Paragrafın diagonalları 6 cm ve 8 cm olup, aralarındaki bucaq 45 derecedir. Paragrafın sahesini tapın. Ve paragrafın diagonalları 6 cm ve 8 cm'dir. Bir paragraf çekeyim. Bunun tərəfləri 6 cm və 8 cm. Və tərəflər, üzr istəyirəm, tərəfləri yox, diaqonalları biri 6 cm, digəri də 8 cm-dir. Bu olsun D1, bu da olsun D2. Deməli, D1 bərabərdir 6 cm, D2 bərabərdir 8 cm, aralarındakı bucaq isə alfa bərabərdir 45 dərəcə. Bu paragrafın sahəsini tapın. Paragrafın sahəsini diaqonallarına görə bilirik ki, düsturu belə bir düsturdur. S bərabərdir 2/1 diaqonalların hasili D2 vurulsun sinus alfa. Alfa diaqonallar arasındakı bucaqdır. Ümumiyyətlə istənilən çox bucaqlının, istənilən 4 bucaqlının, 4 bucaqlının, istənilən 4 bucaqlının sahəsini tapmaq üçün diaqonallarından asılı olan düsturu S bərabərdir 2/1 D1 vurulsun D2 vurulsun sinus alfaya bərabərdir. İstənilən 4 bucaq, istər bu paragraf olsun, trapesi olsun, istər romb olsun, kvadrat olsun, diaqonallardan asılı düsturu belə bir şəkildədir. Alfa diaqonallar arasında olan bucaqdır. Bunu məsələn ispat etməyi də yaza bilərik burada. Birinci bu məsələni həll edək, sonra onun ispatını da göstərək. Onda paragrafımızın sahəsi olacaq S bərabərdir 2/1, D1 6-dır. Vurulsun 8, vurulsun sinus 45 dərəcədə də sinus 45 dərəcədə kök altında 2 bölünsün 2-yə bərabərdir. Onda bütün bunu hesablasaq 3 vursa 6 vur 8 48 bölünsün 4 12 12 vurulsun 12 kök altında 2-yə bərabər olacaq. Bu sahə paragrafın sahəsi 12 kök altında 2-yə bərabərdir. Onda indi isə istənilən 4 bucaqlının sahəsinin tapılmasını hesablayaq. Tutaq ki, hər hansı bir 4 bucaqlıdır, istənilən 4 bucaqlıdır. Bunun diaqonallarını çəkək. 2 ilə 4 bucaqlının A, B, C, D. Bu da olsun O diaqonalların kəsişmə nöqtəsi. Aralarındakı bucaq da olsun alfa. Bütün bu 4 bucaqlının sahəsini tapmaq üçün ayrı-ayrılıqda bu 3 bucaqların sahələrini tapıb toplasaq olacaq bu 4 bucaqlının cəmi. 4 bucaqlının sahəsi. Onda bax, birinci bu 3 bucaqlının sahəsini tapaq. 3 bucaq S A, B, O, A, B, O bərabərdir. Üç bucaqlının sahəsini bilirik ki, belə bir düstura tapır. 2/1, iki tərəfinin hasili və onlar arasındakı bucağın hasilinə, sinusuna bərabər, hasilinə bərabərdir. 2/1, A, O vurulsun, B, O vurulsun, sinus alfa. B, O, C üç bucağı için yazalım.
SBOS beraber 2'de 1. 2'de B overolsun CO ve bu bucağı. Bu bucağı da görür ki bu xat, düz xatti, açık xat bucağıdır. Bu alfa ise bu olacak 180 derece çıxılsın alfa. Sinus da 180 derece çıx alfası elə sinus alfa beraber olduğu için onu da yazırıq ki 2'de 1 B O vurulsun C O vurulsun sinus alfa. Üç bucaq C O D'ye baxaq. Bu bucaqla bilirik ki bu qarşılıqlı bucaqlardır. Bu da alfadır. Bu 180 derece çıx alfa. Bu da alfa. Onu bu da 180 derece çıx alfa beraberdir. Üç bucaq C O D için yazalım. S C O D beraberdir. 2'de 1 C O vurulsun D O C O vurulsun D O vurulsun sinüs alfa. Ve nihayet üç bucak A O D için de yazarım. A O vurulsun 2'de 1 A O vurulsun D O vurulsun yine de sinüs 180 derece çıx alfa yani sinüs alfa. S A O D beraberdir 2'de 1 A O vurulsun D O vurulsun sinüs alfa. İndi bütün bu üçbucaqların sahələrini toplasaq, bunlar deməli həmin ümumi dördbucaqlının sahəsini verməlidir. Toplayaq bunları və həmin burada görürük ki, hamısında 2'de 1 sinüs alfa olduğu için o 2'de 1 sinüs alfanı çıxardırıq mötərizə xaricinə. S deməli A, B, C, D bərabərdir. 2'de 1 sinüs alfa çıxartdığımız mötərizə xaricinə A, O vurulsun B, O üstəgəl B, O köçürdük bunları vurulsun C, O üstəgəl C, O vurulsun D, O üstəgəl A, O vurulsun D, O bağlayalım mesajım bərabərdir. Bərabərdir. Yazırıq 2'de 1 sinüs alfa. Buradan burada görürük ki bak, bu iki toplananda burada da BO var, burada da B var. Bu ikisinde iki toplananda BO'nu çıxardıran mötərizə xaricinə. BO mötərizədə A O üstəgəl S O üstəgəl bu ikisində isə D O hər ikisində var. Bu iki toplamın hər ikisində D O var. D O'nu çıxardırım mötərizə xaricinə. D O'nu çıxardaq mötərizə xaricinə. Mötərizədə olacaq S O üstəgəl A O. Bərabərdir. 2'de 1 sinüs alfa vurulsun. Yazıq B O vurulsun. İndi baxaq A O üstəgəl C O. Şəkildə baxaq A O üstəgəl C O. Niyə bərabərdir? Birinci diametre bərabərdir. Qoy olsun birinci diametre D 1. Üstəgəl D O. Burada da baxaq C O üstəgəl O A A O. Yenə də həminki C O üstəgəl A O. Yenə də D 1 vurulsun. Vurulsun D 1. Bərabərdir. 2'de 1 sinüs alfa vurulsun. İndi bu iki nəfər vuruqda görürük D 1 var, D 1 var. Buradan D 1-i çıxardaq mötərizə xaricinə. D 1 mötərizədə qalır B O. Üstəgəl D O bərabərdir. 2'de 1 sinüs alfa vurulsun D 1 vurulsun. İndi baxaq B O üstəgəl
DO neye beraberdir? Bak şekilde bakalım. BO işte gel. DO. Bu da ikinci diametre beraberdi. Burada yazıyoruz. Diametre 2. Aldık ki gördüğünüz algının sahesi 2'de 1 diametrelerin hasili ve sinüs alfa hasiline beraberdi. Hemen diametreler arasındaki bucağın sinüsüne. Bunun bütün dördüncü bucaklar için trapesya, romb, kvadrat için istifade etmeyi olar. Onda növbəti məsələdə, məsələ 31'de beraber yanlı trapesiyanın diagonalları 18 santimetre olup aralarındaki bucak 30 derecedir. Trapesiyanın sahesini tapın. Bu məsələdə də həminki düsturdan istifadə edib trapesiyanın sahəsini tapa bilər. Yəni deməli trapesiyanın diaqonalları verilib. D1 D1 bərabərdir 18. Daha doğrusu bərabər yanlı trapesiya olduğu üçün onun diaqonalları ikisi de bərabərdir. Diaqonal bərabərdir 18 santimetre. Onda aralarındaki bucağı da alfa da beraber 30 derece olduğu için onda trapezyen sahesi olacak. S beraber de 2 de 1. D1 burada 2. D'nin kvadratı vurulsun. Sinüs alfa. Bu düsturdan yerine koysa 2 de 1. D'nin kvadratı 18 vur 18 vurulsun. Sinüs 30 derecede o da 2 de 1'e beraber olduğu için onda buradan beraberdi. 9 vurulsun 9. 18 bölü 2 9. 9 vur 9 81. Yani bu trapezyanın sahesi 81 kvadrat santimetre beraberdi.